Sərhəd qoşunlarının komandanı 2019-cu ilin avqust ayında müğənni Elnarə Xəlilovaya leytenant rütbəsi verərək sıraya qoyub. Mədəd Quliyevində belə şakəri vardı ki, müğənniləri DTX ştatına doldururdu, onsuz da onların DTX tərəflərinin olduğunu əsas götürsək, Mədəd müəllimin ifasında bu jestləri dəyərləndirmək çətin deyildi. Yəni, DTX yanlı deyəndə, Mədəd müəllim də musiqiyə və velosiped sürməyə həvəsli adam idi. Üstəlik, boş vaxtlarında da ya adam güllələyərdi, ya da DTX-nın hansısa işləri ilə məşğul olardı. İndi silah alveri ilə məşğuldur. Deyəsən, Qazaqlı Alikin oğluna da 1-2 silah verib ortalığa salıb, özünü də inandırıb ki, sən bomba oğlansan, kimi istəyirsən güllələ, vur, öldür, baş kəs, qan tök, dərin dövlət adından terror elə, dayaz dövlət adından da kabab ye. Elçin Quliyev müğənni Elnarə Xəlilovaya niyə leytenant rütbəsi vermişdi, hansı vəzifəyə təyin etmişdi, bunlar da önəmli məsələ deyil. Yəqin ki, kar-güzarlıqdan filandan bir iş tutub oralara təyin edib.